qurtuluşun səbəbkarı. Azərbaycanın xilaskara ehtiyacı var idi. Kim gələ bilər? Özünü sübut etmiş insan. Ölkəni vətəndaş müharibəsindən qurtardı. Milli mənəvi dəyərlərini QQB-nin caynağında boğulmasının qarşısını ala bildi işlədiyi dövr. Sovetlər dövründə mümkün olmayanı etmişdi. Heydərəvin gördüyü işlər bir insan ömrünə sığmayan işlərdir. Xüsusi xidmət orqanlarının milliləşməsi bəli. Onun adı ilə bağlıdır. Köhnəni yaxşı bilən, bugündən yaxşı baş çıxara bilən. Heydər Əliyevə hər kəs arzu edirdi. Yəni söz gerçi bir bayram deyil bu qurtuluşun söhbəti. Sponsorlar: Minbərəkət, Halal Nemət, Z Times, Xaricdə Təhsil Şirkəti və Uğurlu Addım Akademiyası.